Salam değerli izleyiciler. Bugün size xüsusi bir pasiyentim, xüsusi benim için değerlidir. Çünkü o benim en ilk pasiyentlerimdendir. Arzuman Məlim, Arzuman Əsgərov. Ve ben istedim ki, o özü necə tanış olduq ve necə biz bu iller ərzində bir yerdeyik, onun sözüyle tanış olasınız. Buyurun Arzuman Məlim. Hörmətli xəstələr, Aytən xanımın mənə verdiği bütün tapşırıqları yerinə yetirdiyimə görə bugün də özümü gümrah hiss eləyirəm və sizdən də xahiş eləyirəm ki, həkimin verdiği bütün tapşırıqları əgər yerinə yetirsəz, siz də özünüzü mən kimi gümrah hiss eləyərsiniz. Mən 15 ildən çoxdur ki, Aytən xanımla bu müalicəni davam etdirirəm və onun verdiği bütün dietalar və tapşırıqlar, dərmanları yerinə yetirirəm, özümü gümrah hiss eləyirəm. Sizdən də xahiş edirəm ki, bir xəstə kimi siz də özünüzü bu cür müalicələrə, bu cür həkimlərin dedikləri tapşırıqları yerinə yetirsəz, özünüzü gümrah hiss eləyərsiniz.